bir beyin sesidir. Bəli, bəli. Buyurun bəy. Buyurun yuxarı başa. Üşüyərsiniz. Buyurun şam eləyim bəy. Çox sağ olun. Allah artıq eləsin. Allah razı olsun. Kəntlinin, rəncbərin də dərdinə qalırsınız. Harda görülüb ki, kəndin kiçik Allahı mənim kimi lüt rəncbərin evinə gəlsin. Ağadır, sənin can naloğundan nə qədər durur? Hansı naloq, bəy? Yox, gərək qalmasın. Bir ay 25 gün olar ki, qumrunun əziz cehizi, ala göz kilimi çərçiyə satıb pullarını köz kimi nağd vermişəm. Yox, yadımdadır. Gərək mənim naloğum qalmasın. Budur bəy. Buyurun. Bu olacaq. Divan deyən bizim borcumuzdur. Ağadır, qiyamət qopmadı ki. Nə ələ yağa düşmüsən? Ay evin Allah yıxmasın. Orada oturan biz deyilikmi? Yəni öz əlimizdə deyilmi? Düz buyurursunuz bəy. Ancaq ki ürəyim üzüldü. Nikolay dəftərxanası sizin gözünüzün oduna alıb. Bizə təfavutu nədir bəy? Nikolay oldu ya Əsəl bəy? Ha, odur da. Müsəlmanın evi onda yıxılır da nə? Ala bədbəxt oğlu. Necə təfavutu yoxdur? Necə təfavutu nədir? Boş söz niyə danışırsan? İndi İslam hökumətimiz cavandır, təzədir, qüvvəsi azdır. Gərək siz qolundan tutub qaldırasınız. Elə ki qüvvətləndi, kasıbdan nalov da almayacaq. Yox, abəy, sən də pis demirsən ha. Orası var ki, biz elə gözümüzü açıb böyükləri görmüşük. Allah sizin kimlərin sayəsini bizim üstümüzdən əskik eləməsin. Bizim borcumuzdur malı ilə, can ilə nə bacarsaq. Ancaq ki, var ola verəsən. Varlığa nə darlıq. Var yaxşı şeydir. Allah düşməni də kasıb eləməz. Günah özündədir. Əlbəttə günah özündədir. Lap özündə. Yəni, necə buyurursunuz, abəy? Necəsi yoxdur. Allah varı gətirib qar yağış kimi bacadan töyməyəcək ki. Böyük sözünə qulaq assaydın. Mən mi qulaq assaydım, abəy? Bəli, sən. Mən ha? Lap elə sən. Qədir, sən cənabın. Mən sizin hansı sözünüzdən çıxmışam? Xeyr, abəy, mən nəkarayam. Mənim borcumdur. Nökərçiliyim var. Niyə belə deyirsiniz, bəy? Yox. Qulaq assaydın, indi sən də bir kişiydin. Çörək gözümü tutsun, əgər mən siz deyəndən çıxmışamsa. Qumru da mənim bacım. Eşidin ha, Qadir, kasıbın başı olmaz deyərlər. Vallah bu düz sözdür. Bax, biri sən özün. Oyun çağırıb deyirəm, balam, gəl səni bir qulğa qoyum. Bir parça çörəkdir. Niyə özgəsi yesin? Niyə sən yeməyəsən? Ay, sağ olmuş. Cavabın nə oldu? Haq deyirsən, bəy. Qədir dolanacağını bilsə, bugünə niyə qalırdı? Kənd adamı başdan ayağa həsrət çəkir ki, nə olardı? Divan adamı ilə, bəy ilə iki kəlmə danışıb dərdini deyəydi. Mən deyirəm, sən ol. Odur. Həsənəli uşağı gəlib getməkdən yolu ağardıb. Hər gün bir güdüş verib yola salıram. Düzəltmək istəmirəm. Niyə istəmirəm? Açıq deyirəm. Çünki xoşum yoxdur. Qumru bacı, indi bilirsən, bayaq dedim ki, mən ki qabaqdayam. Kimi deyirsən, yıxım. Kimi deyirsən, tikim. İxtiyarat özümdədir. Bu saat sağlığına pristavın yanında bir sözüm iki deyil. Allah sizin nəzarətinizi bizim üstümüzdən əski eləməsin, bəy. Hə, budur. Oturmuşuq sənin evində. Axı, niyə olmasın?
Niye senin de varın olmasın? Ben ki kabağda varam. Sen kulluk elemeyip bəs kim eləyəcək? Səni də işə düzəltməsəm, kimi düzəldəcəyəm? Ancaq özün yoğuşan adam deyilsən. Necə gələn deyilsən, üzünə deyirəm. Nə deyirəm bəy? Allah səndən razı olsun.